Hicama terapiya, hirudoterapiya üzrə mütəxəssis, 4-cü təhsilini Türkiyədə davam etdirən fitoterapevt Hüseyn Tığzadə. Salam, xoş gəlmisiniz Seyinbəy. Əlbəttə ki, bu günləri sizinlə həmsöhbət olacaq və ə, bir çox suallarım var ki, sizə ünvanlayacağam. Mən çox istərdim ki, daha ətraflı cavablarını verəsiz. Əlbəttə ki, buyurun tamaşaçılar, sizə salamlayım. Daha sonra isə sualımıza keçə davam. Salam hər vaxtınız xeyir olsun. Bizi izləyən tamaşaçılar, Sosial şəbəkədə izləyənlərə salam deyirik. Diqqətiniz bizdə olsun ki, suallara ətraflı cavabları özünüz də görəsiniz. Hüseyn Bey, artıq neçə ildir bu sahədə fəaliyyət göstərirsiniz? Artıq 4 ildən artıq müddətdir ki, fitoterapevt olaraq, hicamə terapiya, zəlli terapiya və ə, ruhsal sağlamlığın bərpasında. İlk bilə başlamaq istərdim ki, sualım, ümumiyyətlə hicamə terapiya nədir? Biz ona niyə istifadə etməliyik? Bu mütləqdirmi? Hicamə terapiya Biz tarixə nəzər salsaq, bunun tarix haqqında 5000 ildən artıq söykənəcək qaynaqlar var. Sadəcə burada önəmli məqam ondadır ki, bunun tam mükəmməl olması bizim İslam dini ilə əlaqədadır. Yəni biz e, dini nöqteyi-nəzərdən yanaşsaq, Allahın bəyəndiyi bir müalicə prosedurudur. Amma tibbi cəhətdən biz buna yanaşarıqsa, Avropa dövlətlərində 290 növdən artıq xəstəliyin həm hicamə terapiyərlə sağaltmaq, həm qarşısını almaq, həm də profilaktik tədbir olaraq müalicə etmək mümkündür. Bunun içində ölümə səbəb olacaq xəstəliklər də var. Bununla bir yerdə hicamə terapiyanın əsas məqsədi orqanizmə zərər vermədən oluna müalicə prosedurudur. Yəni burada xəstəliyin qarşısını almaq və ya həm də xəstənin sağlamlığına qovuşması mümkündür.